Salam, hoş görmüşük. Bugünkü mövzumuzun adı kaynak istehsalıdır. Bu, konstruksiya materialları texnologiyası fənninin bir mövzusuna aiddir. Yəni, kaynak nə deməkdir? Kaynak burada birləşdirilən hissələrin, onların arasında atom arası əlaqənin yaradılması nəticəsində möhkəm, ayrılmayan birləşmənin yaradılmasıdır. Bu, kaynak istehsalı bir çox sahələrdə yəni geniş istifadə olunur. Maşın qayırmada, yəni bütün maşın qayırma sahələrində, təmir işlərində, tikintidə, yəni qaynaqsız hardasa da işləmək mümkün olmur. Nə baş verir qaynaq? Qaynaq deyəndə burada biz bilirik ki, yəni keçən dərslərimizdən, materialşünaslıqdan ki, metallar ümumiyyətcə biz metal deyəndə əsasən ərintilərdən danışırıq. Çünki saf metallardan maşın qayırmada mı ya ayrı sahələrdən mi istifadə olunmadığına görə əsasən ərintilərdən istifadə olunur. Ərintilər də özləri bir neçə, yəni burada qara metal ya əlvan metalların hansısa da metal və qeyri-metallarla birləşməsinə deyilir. Yəni metallar bizdə əsasən kristallik qəfəslərdən ibarətdir. Yəni kristallardır. Yəni kristallar birləşdikcə burada hardasa da dənəciklər əmələ gəlir ki, yəni bunlara kristal deyirlər. Yəni bu kristalların həm də xüsusiyyəti, yəni təsiri ondadır ki, onların ölçüsündən, formasından asılı olaraq alınan ərintinin xassələri də onlardan fərqlənir. Yəni kristallar ümumiyyətcə kristal qəfəslərdən ibarətdirlər ki, yəni burada biz əsasən hardasa da keçdiyimiz, yəni bu fəndən əsasən poladdır, çuğundur, yəni qara metal ərintisidir. Yəni polad dəmirlə karbonun ərintisinə deyilir. Yəni orada ki tam %14% karbon varsa da bu, polada aiddir, ondan yuxarı 6%-a kimi karbon varsa da bu çuğunlara aiddir. Yəni bu kristallik qəfəslərdə özləri belə götürsək, onların özlərində də defektlər mövcuddur. Yəni defektlər nədir? Bu defektlərə hardasa da vakansiyalar deyirlər. Yəni boşluqlar var, yəni hardasa da atom orada olmadığından boş yerlər var. Yəni burada qaynağı aparmaqdan ötəri biz onlara burada nə baş verir? Yəni metalı hardasa da enerji, bu atomlara enerji verdikdə onların, yəni kristallardakı atomları öz müvazinət vəziyyətindən qırağa çıxırlar. Yəni hardasa da o enerjiyə görə başlayırlar bir-bir, yəni o birisi qonşu kristallarla yəni yer dəyişməyə. Belə də biz hardasa da möhkəm, yəni atom arası birləşməni alırıq ki, bu kristalların bir-birlərinə birləşməsinlə nəticələnir. Yəni əridilməklə qaynağın özü bir neçə növlərə bölmək olar. Bu əridilməklə qaynaqdır və təzyiqlə qaynaqdır. Burada əridilməklə qaynaqda, yəni hardasa da istiliyin təsirindən metal başlayır əriməyə və qaynaq vannası əmələ gətirir. Qaynaq vannasına yəni daxil edilən, yəni hardasa da pastaq materialı və əlavə material, yəni əlavə material da burada əsas materiala uyğun olan ya elektrodlarla mı, ya əridilən məftillə mi, yəni elementlərdən ibarətdir ki, bu elementlər biri-birinə ondan sonra atmosfer qazları ilə qaynan vannasına maye metalı ilə örtüş materialları ilə daxil olurlar və qarşılıqlı burada təsir edirlər. Nəticədə biz qaynaq dişini alırıq ki, onun kimyavi tərkibi və xassələri qaynaq zonasının, yəni metal komponentlərindən fərqli də ola bilər. Yəni bu qaynaq aparanda, qaynaq sahəsində, yəni bir neçə belə götürək də nümunə kimi polad
legirlenmiş poladın kaynak tikişi zonasında bir neçə ayrı ayrı kuruluşlara malikdir. Burada bu qrafikdə göstərilən kimi birinci sahədə burada metalın natamam əridilməsidir. Yəni bu metalın, əsas metalın özündəki, yəni çox yüksək qızdırılmağa malik deyil ki, ona görə bu sahədə, yəni haradasa da lazım olan austenit strukturu yerində qalır. İkinci sahə ifrat qızma sahəsidir. Bu ifrat qızma sahəsində struktur çox yüksək metalın ərintinin strukturu dəyişir ki, yəni burada nə baş verir? Biz o biri dərslərdən bilirdik ki, o termiki emal məsələsi var. Yəni metalı ərintini qızdırdıqca onun xassələri də dəyişir. Yəni qızdırdıq hansısa da temperatura kimi, yəni ərimə temperaturuna bir 0.7 ərimə temperaturuna kimi qızdırdıqda, yəni bunun strukturlarında dəyişikliklər baş verir. Struktur da nədir? Yəni burada kristalların, o dənəciklərin ölçüsünün dəyişməsidir. Yəni onlar böyüyürlər, formasını dəyişirlər. Bu da nəticədə gətirir, yəni ərintinin yüksək möhkəmliyinə və həmçinin də yüksək kövrəkliyinə gətirib çıxardır. Üçüncü sahə normallaşdırma sahəsidir. Yəni bu sahədə ardasa da ferrit dənəciklərinin əhatəsində perlitlə austenitin dənəcikləri yerləşir ki, burada da hardasa da möhkəmlik bir balaca az olur, ancaq metala plastiklik də yüksəlir. Dördüncü sahə natamam rekristalizasiyadır. Biz bildiyimiz kimi rekristalizasiya nə olan şeydir? Yəni metalları ərintini alanda o hardasa da yüksək temperaturda, məsələn dəmirdir, 1539 dərəcə temperaturda başlayır əriməyə. Yəni bunu əridəndən sonra ayrı-ayrı komponentləri daxil etməklə onu başlayırlar soymağa. Hansısa da kritik nöqtələrdə burada başlayır kristallar dənəcikləri əmələ gəlməyə. Yəni bir çox yerlərdə kristallar başlayır yavaş-yavaş böyüməyə. Yəni bir çox sahələrdə o kristalların əmələ gəlir. Yəni burada həmən o rekristalizasiya işi gedir. Yəni metalların kristallaşması gedir. Burada da, yəni burada dənəciklər tam rekristalizasiya, burada həm maye, həm də bərk yəni strukturdan ibarətdir. Dördüncü sahədə, burada, beşinci sahədə rekristalizasiya sahəsi gedir ki, burada tam soyuma nəticəsində metal tam kristal, yəni bərkir, kristallaşır. Altıncı sahədə göy rəngli sınma sahəsidir ki, yəni burada metalın, yəni yüksək sürətlə soyması nəticəsində, qaynağın nəticəsində burada hardasa da sınmalar, çatlar əmələ gəlir. Yəni qaynağın özü bir neçə növə bölmək olar. Biri əridilmə ilə qaynaqdır, bir də təzyiqlə qaynaqdır. Öz yerində əridilmə ilə qaynaq bir neçə üsullarla aparmaq olar. Bu elektrik üsullarda aşağıdakilərdir. Yəni burada elektrik qövs qaynağıdır. Elektrik qövs qaynağının da öz növbəsində burada əl ilə qaynaqdır. Ondan sonra yarım avtomat qaynaq aparmaq olar. Flüs altında mühafizə qazları ilə sualtı qaynaqdır. Sonra əridilmə ilə plazma qaynağıdır. Ondan sonra mexaniki demək olar ki, yüksək tezlikli qaynaqdır, diffuziyalı, yəni sürtürmə qaynağıdır və elektrik posalı qaynaqdır. Elektrik qövs qaynağı bu əridilmə ilə qaynaqdır ki, metalın qızdırılması hardasa da elektrik qövsün köməyi ilə baş verir. Yəni elektrik qövsü iki metalı, yəni metalları birləşdirməkdən ötəri, burada hardasa da elektrodla anodun, burada elektrod, elektrod özü rol oynayır, anod da pəstaxdır. Yəni bunlara qısa qapanma verdikdə, yəni ani bir momentdə qısa qapanma verdikdən sonra onu yavaşcana üzündən, yəni pəstaxın üzündən çəkib, orada mütəmadi olaraq qövs əmələ gəlir. Yəni elektrik qövsün, elektrik qövs, qövsün temperaturu 6000-7000 dərəcəyə gəlib
çatır. Yəni burada elektrik qövslərdə hardasa da bir neçə üsulla qaynaq aparmaq olar. Yəni bilavasitə qövslə, dolayı təsirli qövslə, bir də üç fazalı qaynaqda. Bilavasitə qövs nə olan şeydir? Yəni bilavasitə qövsdə, yəni qövsün özü tam pəstaha dəydikcə pəstahın özünü başlayır pəstahla elektrodun arasında bu qövs yanından pəstah materialını başlayır əritməyə. Əritdikcə də burada qaynaq baş verir. Yəni qaynaq dişi əmələ gəlir ki, bu bilavasitə qaynağın bilavasitə qövs ilə qaynaqdır. Dolayı təsirli qaynaq nə deməkdir? Dolayı təsirli qaynaq da odur ki, yəni burada istilik qövs iki dənə elektrodun arasında əmələ gəlir. Yəni o iki elektrodun arasındakı qövs, qövsün istiliyi, qızmarı təsir eləyir bizim pəstaha. İki dənə pəstaha, birləşdirilən pəstahların arasında, yəni bura təsir eləyir və burada da qaynaq dişini biz alırıq. Bir də ki, üç fazalı. Burada yəni nədir? İki elektrod, həm də pəstahın özündə də, yəni bunların üçündə arasında qövs, elektrik qövsü əmələ gəlir ki, burada qaynaq dişi aparılır. Əllə qövsün qaynağı, yəni bayaq dediyimiz kimi, yəni bu elektrik qövs qaynağını əllə də aparmaq olar. Yəni mexanikləşdirilmiş üsulla da aparmaq olar. Burada elə qaynaqdır ki, qövsün əmələ gəlməsi, elektrodun verişi və yer dəyişməsi əllə aparılır. Yəni burada müsbət cəhət nədir? Əllə qövs qaynağının müsbət cəhəti ondadır ki, siz onun sürətini hardasa da tənzimləyə bilirsiniz. Yəni həmçinin də burada müxtəlif dişlərinin müxtəlif, yəni müstəvilərdə alt, ucuca ya üst tərəfdən aparmağa imkan verir. Əllə qövsün qaynağının yəni sxemini göstərməkdə burada bizdə burada birinci göstərilən qaynaq tikişidir. Qaynaq tikişi nədir? Yəni iki dənə birləşdirilən metalın, yəni hissənin arasındakı o birləşdirici yəni tikişdir. Qaynaq tikişin ola bilər ki, kimyəvi tərkibi əsas metalın tərkibindən çox vaxtı fərqlənir. Yəni o çox bərk olur, möhkəm olur və həmçinin də yüksək, ancaq kövrəkliyə malik olur. Yəni burada ikinci də göstərilən posa qaysağıdır. Yəni burada metalı ərdiləndə onun daxilində qatqılar var. Lazım olmayan, yəni qeyri metal, yəni metal qatqılar var ki, bunlar soyuyanda hardasa da burada posa qaysağı əmələ gətirir. Yəni posa qaysağın bir müsbət cəhəti ondadır ki, o posanın nəticəsində, yəni qaynaq gedəndə burada hardasa da biz o istiliyin, odun təsirindən, ətraf mühitlə, burada hər bir zaman o metal ətraf mühitlə əlaqədardır. Ətraf mühitimiz də bilirik ki, yəni oksigendən, azotdan, hidrogen elementləri də mövcuddur. Bu istinin nəticəsində, metalın əriməsi nəticəsində burada hardasa da bizim dəmir, yəni bizim poladdımı, ya ərintidimi havanın oksigeninlə ən birinci reaksiyaya girir. Biz də bilirik ki, oksigen ərintiyə mənfi təsir verir. Çünki orada əmələ gələn üz lay deməkdir, qatdır. Çox yüksək, möhkəm və çox yüksək hardasa da kövrəkliyə malikdir. Ona görə bunun qabağını almaqdan ötəri, yəni bu posa vannasında hardasa da qaynağı edirlər ki, ətraf mühitdən, yəni o posa öz həcminə görə yüngül olduğundan ərimiş metalın üst tərəfinə, üst sahəsində yəni yerləşir və ətraf mühitdən qoymur reaksiya, yəni oksigendir, azotdur, hidrogendir reaksiyaya girməyə. Burada altıncı, yəni qövsdür. Qövs deyəndə biz bir neçə elektrodlardan istifadə edirik ki, yəni bir neçə deyəndə əsasən iki
elektrod istifadə olunur. Bir əriyən elektrodlar, bir ərimiyən elektrodlar. Ərimiyən elektrodlar əsasən kömürdən hazırlanır. Yəni burada o qövsün yaranmasında metalın, yəni o metal hardasa da tikişini alınmasından ötəri, yəni əlavə elektrod məftili yaxud əriyən çubuqdan istifadə edirlər. Yəni bunun qövsün yanması nəticəsində o çubuqdan, yəni o çubuğun da tərkibi bizim birləşdirən, yəni hissələrin metalın tərkibindən eyni olmalıdır ki, yəni birləşmə, yəni yenə təkrar kimi deyirəm ki, o kristallik qəfəslərə uyğun gəlməkdən ötəri bunlar bir yerdə birləşsinlər. Yəni burada pəstaqları birləşəndən sonra bir də elektrodlar da var ki, yəni burada hardasa da əriyən elektrodlardır. Onun üzlükləri hardasa da şlak, yəni kalsiyum karbidindən düzəldilmiş, amma daxili özəyi lazım olan bizim poladdımı, çuğundumu bu metaldan düzəldilir ki, yəni bu özü də yandıranda, yəni metal əriyib, hardasa da o birləşdirəndə ətraf mühitdən bunları hardasa da qorusun. Bir növü elektrik qövs qaynağının bir növü də flüs altında qövs qaynağıdır. Flüs altında qövs qaynağı, yəni bula elə qövs qaynağıdır ki, burada qövs flüs altında yanır. Flüs nədir? Burada da bayaq dediyim kimi, yəni flüs şlak deyilən şeydir, posadır. Yəni hər bir metalı, biz metalları istehsal eləyəndə, yəni onu hardasa da tullantı kimi, yəni onlar da istifadə olunur tikintidə. Yəni bunlar həcmdən yüngül metalın, ərimiş metaldan yüngül olduqdan onun üzərində, yəni üzürlər, boş sıxurlardır. Yəni bu boş sıxurlar hardasa da qoruyucu kimi bir öz rolunu oynayır ki, hardasa da ətraf mühitlə imkan vermir, ətraf mühitin, yəni oksigenlə, azotla metalın reaksiyasına girməyə, bayaq dediyim kimi bu oksigendir, azotdur, çox mənfi bizim ərintilərə, yəni hissələrə mənfi təsir görsədən elementlərdir. Yəni burada flüsü hardasa da daxilində keramik hissələr də var, ondan sonra boş sıxurlar da var. Bunu əzmək nəticəsində, yəni toz şəkilli 30-50 mm qalınlığında qaynaq edilən hissələrin üzərinə səpirlər. Qövs başlayır həmən o flüsü əritməyə. Flüsün istiliyindən, yəni çox yüksək, 2000-3000 dərəcə temperatur əmələ gəldikdə metal başlayır əriməyə. Əridikcə orada, yəni burada bizim qövsümüz, yəni yer dəyişməsi nəticəsində həmən vanna, tikiş vannası, yəni qaynaq vannası əmələ gəlir. Yəni onun qabaq tərəfində metal ərir, arxa tərəfində metal başlayır yavaş-yavaş soyumağa. Yəni burada müsbət cəhət flüs altında qövsün qaynağının müsbət cəhəti oradadır ki, biz yəni bunun soyumasını tənzimləyə bilirik. Yenə keçən dərslərdən dediyimiz kimi bizdə yəni bu kristalizasiya məsələsində yəni sürət, soyuma sürəti çox böyük rol oynayır. Yəni termiki emal deyilən bir mövzu var ki, burada metalı, ərintini biz isidib, hansısa da temperatura gətirib, ondan sonra yüksək sürətlə soyudanda, yəni o kinolarda yəqin ki görürsünüz ki, o qılıncları hardasa da dəmirçilər möhkəm qılınc düzəldəndən sonra soyuq suya daxil edirlər ki, tez soyusun. Bunun adı tablanma deyir. Yüksək möhkəmliyə malik olur bu bizim metalımız, ancaq öz yerində yüksək də kövrəkliyə malikdir. Kövrəklik də ki bizim, yəni biz maşın hissələrindən işləyirik. Maşın hissələrdə hardasa da plastikliyə malik olan plastikliyə malik olmalıdırlar ki, onları emalı, yəni mexaniki emalı da, yəni bir-birlərindən təmasda işlədiyi zaman da onlara hardasa da yüklər dəyər ki, yəni o kövrəklik nəticədə gətirib onların sınmasına, sıradan çıxmasına gətirər. Bax, flüs altında qövs qaynağı da həmən biz bu soyumanın sürətini tənzimləyə bilirik ki, burada tablanma baş vermir, kövrəklik çox yüksək qalxmır və yüksək keyfiyyətli
birləşmə əmələ gətirir. Yəni burada flüs altında qaynaq aparmaqdan ötəri özünün mexanizmləri var. Bu skemdə biz göstəririk. Burada yəni bayaq dediyim kimi yenə də bir də qaynaq tikişidir. Yəni əridilmiş metal vannasıdır. Qövsdür. Əridilmiş metal vannası o deməkdir ki, yəni həmi əsas metalın, həmi də əridilən metalın, yəni iki metalın, təsdaqların, yəni metalları üst sətlərində, birləşdirilən sətlərinin metalları əridilir. Yəni orada, belə deyəndə, vanna əmələ gəlir ki, bu vanna çox böyük rol oynayır. Yəni vannanın bayaq dediyim kimi, hardasa da soyma sürətini tənzimləməklə biz alınan o tikişin hardasa da çox yüksək kövrəkliyini aradan götürürük. Yəni burada flüs altında qövsü həmçinin də mexanikləşdirilmiş işlərlə də aparmaq olar. Yəni onun qurğusu da var. Yəni burada o ədilən məftil mexaniki üsulla, hardasa da dircəklərlə, kasetlərə yapışdırılmış, yəni hansısa da ani bir vaxtda verilir qövsün qabağına. Burada da belə tikişlər, qaynaq tikişi əmələ gəlir. Bu əsasən o yüksək diametrli boruların ya flansların, valların qaynağında istifadə olunur. Yəni əridilmiş metalın hardasa da keyfiyyətini aşağıdakilərə görə, yəni hardasa da əldə etmək olar. Bayaq dediyim kimi, flüs qatı ilə qaynaq zonası və qaynaq tikişinin etibarlı mühafizəsi baş verir ki, ətraf mühitin, yəni oksigenlə, öbür elementlərlə reaksiyaya getmir. Maye posanın böyük həcmi nəticəsində metal hardasa da elə bil ki, intensiv oksidsizləşir. Yəni o posa hardasa da özünə metaldakı oksigeni reaksiyası nəticəsində götürür və yüksək leqirlənməsi baş verir. Çünki leqirlənmə nə deməkdir? Biz hər bir alanda polatların, çuğunların xüsusiyyətlərini, yəni termiki emala uğratmamaqdan ötəri xassələrini, yəni onların möhkəmliyini, əsasən plastikliyini yüksəltməkdən ötəri bunları leqirləyici elementlərlə, yəni bunlara daxil edirik. Leqirləyici elementlər də burada demək olar ki, əksər əlvan metallardır. Bu titandır. Yəni möhkəmliyi həm də plastikliyini artırmaqdan ötəri titandır, manqandır. Yəni yüksək temperatura dözümlüyünü qaldırmaqdan ötəri volfram elementlərindən bunlara qatırıq. Yəni elektrodların özlərində də, o üz laylarında da ərimə gedəndə həmən o posanın altında o leqirləyici elementlərdən daxil edə bilirik ki, burada yəni qaynaq tikişinin hardasa da xüsusiyyətini, yəni mexaniki, fiziki xassələrini yaxşılaşdırılsın. Ondan sonra bayaq dediyin kimi, burada hardasa da qaynaq tikişinin flüs və bərk posa qaysağının altında nisbətən yavaş soyumasıdır. Yəni, nisbətən də yavaş soyumada hər vəzə yenə keçən dərslərə gələk ki, yəni burada tabalma, tabəksiltmə, yəni termiki emal belə işləri var ki, yəni hansısa da temperatura qaldırırlar, yəni o temperaturda saxladıqca, yəni soyuma sürətini azaldıqca biz orada o daxili gərginlikləri də götürürük. Həm də kövrəkliyi hardasa da aradan qaldırırıq ki, metala plastiklik verək. Yəni burada qaynaq tikişinin sonra forma və səthinin yaxşılaşdırılması və uzunluq istiqaməti ölçülərinin hardasa da sabit saxlamasıdır. Yəni əgər qaynağı hardasa da flüs altında aparanda onun ölçüləri, yəni uzunluq ölçüləri eyni ölçüdə aparmaq mümkündür. Ancaq burada flüs altında qövs qaynağının mənfi cəhətləri də mövcuddur. Burada qaynaq avtomatlarının hardasa da manevr məhdudluğudur. Yəni, elə bir hissələr var ki, onu alt hissədən, yəni böyük tərəflərdən, yəni ucuca qaynağı, alt qaynaqları etmək mümkündür. Çətin yerlərin və əyri xətti qaynağı aparmaq, bu da alınmasının mümkün olmur. Bir də qaynağın əsasən
alt vəziyyətdə aparılmasıdır. Sonra, yəni bayaq dediyim kimi, metalı qaynaq edəndə, yəni bu təslahların metalları əriyir, yəni əridilmə ilə nəticələnəndə ətraf mühitlə ən birinci oksigenlə reaksiya gedir. Dəmir oksigenlə reaksiya gedəndə də bayaq dediyim kimi, burada oksidlər, dəmir oksidi əmələ gəlir ki, çox mənfi təsir edən bir elementdir. Yəni, üz qatında burada, yəni kövrək, yüksək möhkəmliyə və çox yüksək kövrəkliyə malik olan üz qat əmələ gətirir. Yəni, burada haradasa da bunun qarşısını almaqdan ötəri bir üsul flüs altında qaynağı idi. İkinci üsul, yəni mühafizə qazlar mühitində qövs qaynağıdır. Nədir burada mühafizə qazları? Burada mühafizə qazları kimi əsasən bizdə dəm qazıdır, ondan sonra azotdur, hidrogendir, ondan sonra argondur, heliumdur istifadə olunur. Əsasən, yəni qaynaqda argondan, bir də ki dəm qazından istifadə edirik. Nə baş verir burada? Yəni birinci qaynaq aparanda oksigenlə, yəni qazların burada ən çox argon, yəni o havanın oksigenindən, yəni haradasa da bunu görsədim. Burada, yəni müştüyün arasında, yəni müştüklə həmi qövs verilir. Onun qırağından da, yəni qoruyucu qazlar verilir ki, yəni bu iki pəslahın arasında həmən o qazlar, yəni buxar əmələ gətirir. Argon buxarı, yəni oksigenlə birləşəndə argon oksidi əmələ gətirir. Və qalan elementləri, yəni bizim qaynaq tikişinə daxil olmağını, haradasa da qarşısını alır. Yəni burada, haradasa da, burada da elektrod məftillə, burada əriyən elektrodlardan istifadə olunmur. Əsasən əridilən məftildən istifadə olunur. Çünki yəni burada həmən o müştüyün arasında həmi elektroddur, əriməyən elektrod istifadə olunur, həm də yəni qoruyucu qaz ya argondumu ya dəm qazıdımı, yəni verilir yanan, yəni qövsün üzərinə. O qövslə birləşəndə oksigenlə yüksək temperaturda oksigenlə birləşir. Yəni bir mühit yaradır ki, sizin orada dəmirə, yəni əsas metala oksigenin daxil olmağının qarşısını alır. Elektrik posalı qaynaq. Yəni posa, elektrik posalı qaymaq bu da əridilmə ilə qaynaqdır ki, burada qızdırılma üçün istiliyin, yəni cəryanın əridilmiş posadan keçməsi nəticəsində baş verir. Burada necədir? Yəni burada əvvəlcə qövs yaradılır. Yəni qövs başlayır o posanı haradasa da əritməyə. Posa tam əridiləndən sonra qövs dayandırılır. Yəni posadan elektrik cəryanı keçirilir. O elektrik cəryanı posada, yəni 2000 dərəcəyə kimi temperaturu sabit saxlaya bilir. Yəni burada o qövsü götürəndən sonra o posanın üzərində posa, 2000 dərəcə posa isitdikcə burada həmən bizim 2 dənə o pəstaxları, yəni hissələri haradasa da yüksək qaynaq tikişili əmələ gətirir və möhkəm ayrılmayan birləşmələr əmələ gətirir. Diffuziyalı qaynaq. Yəni bu da diffuziyalı qaynaq, haradasa da təzyiqlə qaynaqdır deyə kontakt olunan hissələrin nazik üz qatlarında atomların, yəni qarşılıqlı diffuziyası nəticəsində həyata keçirilir. Yəni bunun fərqli xüsusiyyəti bu ondadır ki, bir neçə dəqiqədən bir neçə saat müddətində, yəni burada izotermik saxlama ilə nisbətən yüksək qızdırılma temperaturu, burada haradasa da 0,5, 0,7 ərimə temperaturuna kimi və kiçik xüsusi sıxma təzyiqlərində 0,5, 0,7 megapaskala kimi tətbiqi əsasında aparılır. Diffuziya qaynağının əsasən vakumda eləyirlər, yəni burada kimyəvi aktiv metalların qaynağını əsasən, çünki burada diffuziyalı olanda bu mütləq haradasa da ətraf mühitin elementlərinlə reaksiya girməyinə görə, yəni bunu vakumda edirlər və yaxud təsirsiz qazların mühafizə atmosferində aparırlar. Yəni diffuziya ilə qaynağının nümunələrini burada görə bilərsiniz. Yəni diffuziya qaynağından sonra demək olar ki, bunlar mexaniki
emala uğratmaq ehtiyac yoxdur. Yəni bizdə belə baxırsınız ki, dişli çarx filan istərdən dişli çarxları belə bir qaynaqla düzəldirlər. Yəni bunlar sonra mexaniki, yəni kəsməklə emala ehtiyacları olmur. Plazma qaynağı. Plazma qaynağı da öz yerində, bu da əridilməklə qaynaqdır. Plazma qaynağı burada, yəni qızdırılma sıxılmış qövs ilə aparılır. Yəni plazma şəklində olan qövs ilə aparılır. Plazma qaynağında istilik mənbəyi kimi, yəni plazma şırnağından istifadə edilir. Burada temperatur demək olar ki 20.000 dərəcəyə kimi qalxır və olan iyonlaşmış qaz hissəciklərinin hardasa da istiqamətini bir belə daralan, yəni genel daralan yuvadan keçməklə düz bir şırnaq əmələ gətirilmiş. Burada sıxılmış qövs əmələ gəlir. Yəni ensiz kanala yerləşdirilmiş qövs sütunudur ki, bu kanal onun genişlənməsinin qarşısını alır. Sıxılmış qövsün alınmasında istifadə edilən qurğulara plazmatron deyilir. Belə baxsanız burada, yəni burada iki dənə aşağıdakı plazmatron iki dənə hissədir, yəni pəstaxtdır ki, hansıları birləşdirmək, qaynaq etmək lazımdır. Yəni qoruyucu sopla, qoruyucu sopla nədən ötərdi? Yenə bayaq dediyim kimi, burada 20.000 dərəcəyə kimi temperatur qalxır da, ona görə bu qarşısını, yəni o temperaturun daxildəki o mexanizmlərə qarşısını almaqdan ötəri bu qoruyucu sopladan istifadə edirlər. Yəni sonra burada mühafizə qazların verilməsidir. Burada da mühafizə qazları verir. Çünki yüksək temperaturda yenə deyilən kimi metallar əridikcə birinci oksigenlə reaksiya gedir ki, bu da yol verilməzdir. Ona görə burada da həmən o argon ya dəm qazı kimi, yəni qoruyucu qazdan verilir. Yəni qövsün daxilinə orada, yəni qövslə oksigen argonla oksigen birləşməsi baş verir, reaksiyası gedir və qoruyucu mühit, yəni onların buxarları əmələ gəlir ki, qoruyucu mühit kimi qıraqdakı, yəni ətraf mühitin oksigenini pəstaxlara daxil olmasını, qarşısını alır. Sonra bizdə əridilmə ilə qaynağın kimyəvi üsulları var. Kimyəvi üsulları deyəndə bu əsasən qaz ilə, yəni qaz qaynağı deyirlər də. Qaz qaynağı, yəni burada qızdırılma, hardasa da yanan qazların oksigenlə qatışığının istifadəsi edilməsi nəticəsində baş verir. Yəni burada hardasa da yandıranlar da aparılmalıdır ki, bu skemdə baxdığımız kimi, yəni ki, pəstağın arasında hardasa da qatqı çubuğu yönəlir. Qatqı çubuğu hardasa da qaz yandıranın nəticəsində temperatur. Burada yəni kimyəvi, yəni qaz qaynağında 2000-3000 dərəcə temperatur əldə etmək olar. Yəni bu çubuqlar hardasa da başlayır həm əsas metal əriməyə, həm də bizim çubuqlarımız əridikcə olan arasını, yəni möhkəm hardasa da qaynaq tikişini əmələ gətirir və möhkəm birləşmə əmələ gətirir. Yəni qaynağı aparmaqdan ötəri hardasa da qaz yandıranlardan istifadə edirlər. Yəni qaz yandıranlardan əvvəlcə bunu da deyim ki, bizdə yəni yanar qaz kimi əsasən asetilen istifadə olunur. Yəni asetilen yəni çox böyük, iyili, zəhərli bir qazdır. Yanar qazdır, təhlükəli qazdır. Yəni bunu da oksigenlə hardasa da birləşdirəndə biz həmən o 2000-3000 dərəcə temperaturu ala bilirik. Yəni burada injektor tipli qaz yandıran göstərilirdi. Burada kanalın birindən, bir də onu deyim ki, yəni bizdə asetileni, yəni partlayış olmamaqdan ötəri, əsasən ya balonlarda saxlanılır, yəni balon, əgər balonla götürəndə, yəni onun partlayışının, yəni hardasa da alovlanmasının qarşısını almaqdan ötəri,
Bunun daxilinə məsaməli, hardasa da elementlər daxil edirlər. Bir də aseton daxil edirlər. Yəni 1 kilo asetonda 368 litr asetilin, yəni həll ola bilər. O balonun, yəni hardasa da təzyiqi 1.5 atmosferdir. Oksigendir. Oksigen də hardasa da hidroliz nəticəsində balonlara daxil edirlər. Bunun da yəni oksigenin yağla, ondan sonra yağ, ondan sonra yanacaq materiallarınla əlaqəsi olanda, yəni burada hardasa da partlayış baş verə bilər. Ona görə burada yəni bu balonları təmiz, yağ olmayan, su olmayan yerlərdə, quru yerlərdə saxlayırlar. Yəni oksigen bir kanaldan, yəni oksigeni verirlər bu qaz yandırana. Ventildən açanda, yəni iki ventili də var. Biri bir kanal oksigendən ötəridir, bir kanal asetondan ötəridir. Asetilindən ötəridir. Yəni yüksək sürətlə, yəni təzyiqlə oksigen hərəkət eləyəndə o həmin asetilini də burada özündən sorub gətirir və ucduğa sopla deyirlər də. Ucduqda onu yandırmaqla biz həmin qaynağı apara bilirik. Asetilen oksigen alovunun, yəni hardasa da quruluşuna belə baxsaq, burada əsasən 3 dənə elə bil ki, həmən o temperatur paylanmasını görərik. Biri burada normal, belə götürək, alovdur. B, oksidləşdirən alovdur. Bu birisi də bərpa edici alovdur. Burada bu nə deməkdir? Normal alovdur. Burada o temperaturuna əsasən biz normal alovdan burada nüvədən əsasən istifadə etmirik. Nüvə yüksək temperatura malikdir. Ona görə biz əsasən bərpa edici hardasa da bərpa edici oksidləşdirən alovdan istifadə edirik ki burada yəni yanma zamanı burada hardasa da oksigenlə əlaqəyə girir. Bu yanmada da bu yanmanın asetilinlə oksigenin hardasa da yəni burada dəmirdən su buxarı mühiti yaradır. Oksigeni öz daxilinə eləyir, yəni metalla qatışmağa imkan vermir. Bir də bərpa edici odur ki, yəni bərpa edici metaldakı oksigeni hardansa da çıxardıb özlərinə, yəni dəm qazı kimi çıxardırlar. İkinci tərəfdən, yəni həm balonlardan istifadə edirlər, həm də yəqin ki, biz çox yerlərdə, yəni ustaların yanında, yəni fərdi işlərdə əsasən kalsi karbonundan istifadə edirlər. Yəni asetilinin alınmasından ötəri kalsi karbidindən, kalsium karbidindən istifadə olunur ki, o su ilə əlaqəyə girəndə, yəni burada hardasa da həmən o asetilen qazını alırıq və həmən o qazlardan da biz belə istifadə edirik. Bir də əridilmə ilə qaynağın bir növü də elektron şüaları ilə qaynaqdır. Yəni elektron şüaları ilə qaynaq, bu da əridilmə qaynaqdır ki, metalın qızdırılması üçün sürətləndirilmiş elektronların enerjisi istifadə edilir. Elektron şüası burada sıxılmış elektronlar axınıdır ki, burada güclü elektrik sahədə, hardasa da katoddan anoda istiqamətində yüksək sürətlə hərəkət edirlər. Elektron axınını bərk cisimlə toqquşanda, onun nəticəsində onların hardasa da daxilində kinetik, yəni atomların kinetik enerjisinin 90% hardasa da istilik enerjisinə keçir. Yəni bu istilik enerjisi də toqquşma nəticəsində hardasa da temperatur 5000-6000 dərəcəyə çatır. Yəni burada elektron şüa ilə qaynağın sxemi göstərilibdir ki, bu əsasən vakumda aparılır ki, burada yəni elektronlar ayrı ətraf mühitlə əlaqəsi olmasın, yəni hava mühitlə ətraf olmasın, onu elektrik yəni sahəsindən keçdikcə, yəni hansısa da bir şırnaq kimi, yüksək şırnaq kimi pəstaxlara vurulur. Yəni elektron şüası həmən dediyim kimi yüksək 5000-6000 dərəcə temperatur əmələ gəlir. Ərimə ilə bir də
lazer qaynağıdır ki, yəni bu da əridilmə ilə qaynaqdır ki, metalın qızdırılması üçün lazerin enerjisindən istifadə edilir. Lazer şüası nə deməkdir? Bu məcburi monoxromatik şüalanmadır. Yəni işıq şüasının mənbəyi olan optik kvant generatoru deyirlər də, onun cürbəcür generatorlardan istifadə olunur. Buna lazer deyirlər. Yəni işçi cisminin təbiətindən asılı olaraq şüalanma elə bil ki dalğasının uzunluğu hardasa da 0,1-10 mikrometrdən hüdudunda yerləşir. Yəni burada maddə atomları müəyyən enerji ehtiyatlarına malikdirlər və sabit enerji vəziyyətindədirlər. Əgər bunlara, bu əgər atomlara hardasa da işıq namı, atomlar namı buna enerji tətbiq edilsə, elə bil ki buna atomu həyəcanlandırma deməkdir də. Yəni o müvazinət vəziyyətindən çıxacaqdır. O çalışacaq ki, təzdən müvazinət vəziyyətinə qayıtsın, gəlsin. Yəni burada hardasa da qayıtmaqdan ötəri o biri cisimlərlə dəyişəndə bu elə bir ki, bir dənə foton, iki dənə toqquşanda o birisi cisimdən iki dənə foton əmələ gətirir. Bunların kvantları, yəni gücü çox azdır. Ancaq burada miliardlarla çox yüksək, yəni hardasa da şırnaq gedir ki, yəni bombardıman gedir ki, o fotonlar bir foton, iki dənə elə bir ki, foton əmələ gətirir. Onu da hardasa da bir daralan yuvadan həmən o şuanı keçəndə həmən bu biz lazer şuasını hardasa da ala bilirik. Yəni burada bu sxemdə hardasa da qaynaq lazerlə qaynaq sxemini göstərmişik. Yəni burada aşağı tərəfdə qaynaq tikişidir. Burada lazerdə görürsünüzmü? Yəni qaynaq tikişinin əsasən div tərəfə, yəni metalın özək tərəfində çox gedir. Amma üst tərəfindəki o qaysağı çox nazik, yəni bizə lazım olan ölçüsü, nazik ölçüdədir və yüksək, yəni bərk birləşmə əldə edir. Bir də ki, nümunə göstərilibdir ki, lazerlə hansı hissələri düzəltmək mümkündür. Qaynağın bir də mexaniki növləri var. Yəni burada soyuq qaynaqdır, yəni burada qaynaq edilən hissələrin xarici istilik mənbəsiz, yəni yüksək plastiki deformasiyalı təziqlə qaynağıdır. Soyuq qaynaqda yalnız yüksək plastikliyə malik metalları, yəni ərintiləri qaynaq etmək olar. Məsələ, alüminiumdur, misdir, yəni qurğuşundur, qalaydır. Yəni bunlar qaynaq birləşmələrinin ən əsas şərtləri ondadır ki, birləşdirilən fəslahların tillərinin, yəni çirklərdən, hansısa da oksidlərdən, çirklərdən məhlullardır, yəni nədir məhlullarla, benzinlə, spirtlə yumasıdır. Yəni burada o sürtünmə nəticəsində birinci nahamarlıqlar sürtünürlər də və nazit oksid qatlarının təmizlənməsidir. Burada abraziv alətlərdən istifadə etmək qeyri mümkündür, çünki orada izlər qoyur, yəni metalın üzərində onun üst səthinin, yəni hamarlığı pozulur. Yəni burada hamarlıq, yəni kələkötürlük parametri 10 mikrometrdən 0,1 millimetrə dək çox olmamalıdır. Ultrasəs qaynağı. Ultrasəs qaynağı bu da rəqslərin ilə, yəni ultrasəs rəqslərin ilə aparılma təziqlə qaynağıdır. Yəni ultrasəs qaynağı prosesinin mahiyyəti ondadır ki, pəslahlarda yüksək tezlikli rəqslər əmələ gətirir. Bu 16-20, yəni kilohertsə yaxın rəqslər əmələ gətirir ki, bu da qaynaq edilən materialların səthlərində plastiki deformasiya əmələ gətirir. Yəni burada birləşmə yerlərində yüksək temperatur əmələ gəlir. Bu da qaynaq edilən materialın xassələrindən asılıdır. Əgər qaynaq yerində ümumi kristallar əmələ gəlir, yəni burada yüksək o temperatur bayaq dediyim kimi də bizdə kristallaşma, yəni hansısa da kritik nöqtədə baş verir. Ərimə temperaturundan hardasa da kiçik nöqtələrdə. Yəni bunlar bir yerdə iki metalın o kristalları, yəni bir yerdə başlayır o kristallar birləşməyə və möhkəmliyini burada hardasa da təmin edir. Eyni zamanda ultrasəsin təsirindən pəstahların səthlərində nazik oksid təbəqələr də dağılır ki, bu çox müsbət bir haldır.
sürtünmə ilə qaynaq. Yəni sürtünmə ilə qaynaq bir çox hissələrin, yəni kardan valıdır, bəzi vallardır ki, sürtünmə ilə qaynaq aparırlar. Nə baş verir burada? Hansısa da iki birləşdirən hissənin, yəni birini tərpənməz birləşdirirlər, o birisinə isə fırlanma ya hərəkət sürəti verirlər, yüksək hərəkət sürəti verirlər. Bunları hardasa da bir-birlərinə sıxışdırdıqca, yəni o sürtünmə nəticəsində, yəni hər bir zaman temperatur əmələ gəlir. Temperatur qalxdıqca, yəni yüksək temperatur orada, yəni birinci, yəni o təmasda olan hardasa da kələkötürlüklər, yəni hündürlüklər bir də aşağı kələkötürlüklər birinci təmasa gedir. Onlar bir-birlərinə sürtündükcə başlayır əriməyə. Əridikcə həm o qrat deyilən bir hissə əmələ gətirir. Yəni çıxıntıdır, lazım olmayan çıxıntıdır. Yəni bu sürtünmənin nəticəsində yüksək hardasa da hissələri bir hissəni o birisinə sıxdıqca, yəni temperatur da artır, o qrat əmələ gəlir. Ani momentdə lazım olan temperatura gətirib çıxardanda yüksək təzyiqlə bunları bir-birinə hansısa da bir vaxt zamanında bir-birlərinə sıxırlar. Belə də biz hardasa da sürtünmə ilə qaynaq alırıq. Yəni sürtünmə ilə qaynağın nümunələri, yəni kardan vallarıdır, yəni flanslərdir, bu birisi vallarıdır, yəni dişli şaxların üzərindəki vallarını, yəni bunların qaynağını etmək mümkün olur. Mexaniki qaynağın bir üsulu da kontakt qaynağıdır. Bu təzyiqlə qaynaqdır ki, burada qaynaq edilən hissələrin təmas zonasında, yəni burada istiliyi, yəni o pəstaxın daxilindən keçən elektrik cərəyanın nəticəsində, yəni metalın qızdırılması baş verir. Yəni kontakt qaynağının həyata keçirmək üçün, yəni birləşdirilən yerlərini qısa müddət ərzində elektrik cərəyanla qızdırırlar. Yəni burada o müqavimətə görə, yəni metalların özünün müqaviməti var. Bu yüksək müqavimət nəticəsində bir aynı zamanda yüksək temperatura baş verir. Yəni metal qızdırılır və yüksək təzyiqlə bir-birlərinə iki pəstax sıxılır. Burada da həmən o, həmmi isitmə, həmmi də yəni təzyiqlə qaynaq biz ala bilirik. Yəni kontakt qaynaqlarından əsasən bu nöqtəli qaynaqlardır ki, yəni burada bir neçə növləri mövcuddur. Yəni burada ucuzca kontakt qaynağıdır ki, burada kontakt qaynağıdır ki, burada qaynaq edilən hissələrin birləşdirilməsi hardasa da yan səthlərində aparılır. Əridilmə ilə ucuza, burada hardasa da ucuza kontakt qaynağıdır ki, metalın qızdırılması birləşdirilən səthlərin hardasa da elektrik cərəyanı olanın səthindən keçdiyindən o müqavimətə görə səthləri əridilir və ərimə müşahidə olduqca bunlar qaynaq olur. Nöqtəli qaynağın kontakt qaynağı burada da hardasa da qaynaq birləşməsi sıxma qüvvəsini ötürən elektrodların yan səthləri arasında əmələ gətirir. Yəni burada nə dərdinə baş verir? Yüksək iki elektrod pəstaxları bir-birinə, bu əsasən vərəq formalı pəstaxların birləşdirilməsində istifadə olunur ki, bu elektrodlar bir-birlərini möhkəm sıxdıqca, həm də elektrik cərəyanı keçdikcə, orada ani momentdə qızma gedir və o sıxma nəticəsində, yəni burada hardasa da bir pəstaxın atomları, o bir pəstaxın atomlarından, yəni kristallarından qarışıb, biz birləşmə, yəni belə bir birləşmə alırıq. Bununla da sağ olun, mənim mövzum qurtardı.